bir devir gəldi ki, bu 2013'ten artıq başladı. Bir devir gəldi ki, mən gördüm ki, mən aylarla depresiyadayam. Mən deməli, mətbəxtdə iş görürdüm və başa düşdüm ki, bu mənim yaşadığım həyat deyil. Çünki nələrdən keçmişəm, hansı əzablardan keçmişəm, onları insanlara danışıb yormaq istəmirəm. Amma həddən artıq çox çətin bir həyat keçmişəm. Çox çətin bir həyat keçmişəm. Yenə də deyirəm, o vaxt əgər kimsə qınıyırdımsa, indi qınamıram. Çünki insan özü, öz həyatının yazıcısıdır. Niyə mən bunu hamıya artıq ürək açıqlığı ilə və rahat deyə bilirəm? Çünki mən özüm öz həyatımı dəyişdim. Mən əgər dəyişməsəydim, mən ya o depressiyalardan sonra xəstələnəcəydim, ya da nəsə edəcəydim. Çünki mən artıq uşaqlarıma bir sadəcə robot kimi yeməyini bişirib, nə bilim hansısa, çünki uşaqlarımla nəfəs alırım. Və mən bir gün başa düşdüm ki, mən ölürəm, mən yaşaya bilmirəm, bu yaşamaq deyil. Mən boğuluram, mən həddən artıq çox fədakar, nə bilim, doğmalarına çox sadiq bir insanım. Mənə əgər deyirdilərsə, bu olmaz, deməli, olmaz. Bir gün necə qırdım? Çünki mən yaşamaq istəyirdim, mən boğulurdum, mən öldürdüm. Mən deyirəm, ya mən xəstələnəcəkdim, mənim axı uşaqlarım var idi. Mənim uşaqlarım var idi, mən uşaqlarım üçün yaşamalıydım. Həm də özüm üçün yaşamaq istəyirdim, özüm üçün mən yaratmaq istəyirdim. Mən nə yaradıcı insan kimi bir xoşbəxtliyim var idi, nə qadın kimi bir xoşbəxtliyim var idi. Həmən devirdə ki, mən həyatımı dəyişdim və ondan sonra bütün əl-aləm elə bil ki, əks üstümə gəldim. İstər bəzi jurnalistləri olsun, istər bəzi, nə bilim, televiziya efirləri olsun. Hər yerdə görürdüm ki, danışırlar mənim haqqımda. Əlaxsus da əks tərəf danışırdı. Mən onu susurdum və həmən ərəfədə mən atamı da itirdim. Siz təsəvvür edin ki, həmən ərəfədə bir dənə də başqa bir müğənni mənimlə başladı bir dava döyüşə. Adını çəkmək istəmirəm. Çox çətin 2 il, sadəcə gecə-gündüz ancaq ağlayırdım. Bunu ağlamaq kimi tamaşaçılara göstərmək istəmirəm. Yəni ki, tamaşaçılar bu saat indi fikirləşməsinlər ki, mən indi ağlayım. Sadəcə o keçid devrini deyirəm.